Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Azərbaycanda Qurani-Kərimi ilk dəfə tərcümə edən akademik Vasim Məmmədəliyev dünən vəfat edib. Mərhumla vidə mərasimi Bakı Dövlət Universitetində keçirildikdən sonra o, 2-ci Fəxri Xiyabanda dəfn edilib. Bakı Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinin Ərəb Filologiyası Kafedrasının müdiri akademik Vasim Məmmədəliyev oktyabrın 13-də axşam saatlarında 77 yaşında vəfat edib. Mərhumla vidə mərasimi Bakı Dövlət Universitetində keçirilib. Vasif Məmmədəliyev 1942-ci ilin avqustun 27-sində Bakı şəhəri Kürdəxanı kəndində dünyaya gəlib. 1949-1959-cu illərdə Bakı şəhəri 113 sayılı orta məktəbdə təhsil alıb. O, akademik Ziya Bünyadovla Sovet rejimi dövründə Qurani-Kərimi ilk dəfə Azərbaycan dilində tərcümə edib. İlk dəfə 1991-ci ildə işıq üzü görmüş bu tərcümə indiyə qədər müxtəlif illərdə 10 dəfə nəşr olunub. 30-dan artıq dissertasiya işinə elmi rəhbərlik, 40-dan çox dissertasiya işinə rəsmi abonentlik edib. 20 kitabın 600-dən çox elmi və elmi kütləvi məqalənin müəllifidir. Əsərləri dünyanın 15-dən artıq ölkəsində nəşr edilib. Vasif Məmmədəliyev şərəf və şöhrət ordenləri ilə təltif edilib. Əsli bu, əmbər gəlir. Hə, qurban bir anam. Gəl ondan tərbiyə bir sürü. Allah təbarək və təala ni'mən rab və ənə Muhammedən sallallahu aleyhi və aleyhi ni'mən rəsul və ənə Ali ibn Əbi Talib və əvlədəhul məsumin əl-əyim ənə Allah yəbəsməm fil xubur. Hüzzar cəmiyyətin ölənlər ruhları, tamam şəhidlərimizin ruhları, rəhməllahu qari əl-Fatih. Zəbana bir salavat çıxar. Zəhmətlər çəkilir, doğrudan da xidmətlər. Tayyip Erdoğan Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasında iştirak etmək üçün Bakıya gəlib. Zirvə görüşü Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının yaradılması haqda Naxçıvan sazişinin imzalanmasının 10 illiyinə həsr edilib.
Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan oktyabrın 14-də Azərbaycana gəlib. Onun səfəri Türk Dili Dövlətlərin Əməkdaşlıq Şurasının 7-ci zirvə görüşündə iştirak etmək məqsədi daşıyır. Azərtacın məlumatına görə, Türkiyə Prezidentinin havalimanında Azərbaycanın baş nazirinin birinci müavini Yaqub Eyyubov və başqa rəsmi şəxslər qarşılayıblar. Sabah oktyabrın 15-də Türk Dili Dövlətlərin Əməkdaşlıq Şurasının 7-ci zirvə görüşü keçiriləcək. Türk Şurası 2019-cu ildə yaradılıb. Şuraya Türkiyə, Azərbaycan, Qırğızstan, Qazaxıstan və Özbəkistan daxildir. Türk Dili Dövlətlərin Əməkdaşlıq Şurasına sədrlik bu il Qırğızstan Respublikasından Azərbaycana keçdi. Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasına sədrlik Qırğız Respublikasından Azərbaycana keçib. Bunu bugün Bakıda keçirilən Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurası, Xarici İşlər Nazirləri Şurasının toplantısında Qırğız Respublikasının Xarici İşlər Naziri Çingiz Aydarbekov deyib. Türk Şurasına sədrlik Naxçıvan sazişinin 10-cu il dönümündə Qırğızstandan Azərbaycana keçəcək deyə Aydarbekov qeyd edib. Azərbaycan Avropa ölkələri kimi 4 günlük iş rejiminə keçə bilərmi? Əgər 4 günlük iş rejiminə keçilərsə, əmək haqları necə hesablanacaq? Bu suallara Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev cavab verib. Azərbaycan 4 günlük iş rejiminə keçə bilərmi? Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev hazırda Azərbaycanda 4 günlük iş həftəsinin tətbiqinin gündəmdə olmadığını deyib. Onun sözlərinə görə, qısaldılmış iş günləri kompleks məsələdir. Azərbaycanda əmək haqqı aylıq əsasla müəyyən edilir. 4 günlük iş həftəsi olan ölkələrdə isə saat başı əsas götürülür. Nazirin sözlərinə görə, bizdə iş gününün azaldılması əmək haqqına təsir edəcək. Bu, əmək resurslarının yaratdığı əlavə dəyərdən asılı olaraq müəyyən edilə bilər. Amma gələcəkdə istənilən məsələ kimi bu da müzakirə oluna bilər. Müsavat Partiyasının başqanı bəlli oldu, növbəti 5 ildə Müsavat Partiyasına Arif Hacılı rəhbərlik edəcək. Oktyabrın 13-də keçirilən Müsavat Partiyasının 9-cu qurultayında Arif Hacılı növbəti dəfə başqan seçilib. O, 261 nümayəndənin səsini toplayıb. Digər namizədlər Müsavat Partiyası İdarə Heyətinin üzvü Tofiq Yaqublu və Yadigar Sadıqlı isə 51 və 20 nümayəndənin səsini toplayıb. Arif Hacılı partiya sədri seçildikdən sonra öncəki çıxışında Azərbaycandakı vəziyyəti Leonid Brejnevin idarəçiliyinin son illərdə SSR-dəki vəziyyəti ilə müqayisə edib. Stat. Hakimiyyət tərəfindən siyasi mübarizə üçün qeyri-bərabər şərait yaradılsa da, biz partiya strukturlarını və müsavatın nüfuzunu qoruyub saxlamışıq. Əgər ölkədə seçkilər minimal demokratik standartlara uyğun keçirilsə, biz qalib gələ bilərik. Statın sonu. Tofiq Yaqublunun fikrincə ölkənin siyasi həyatında partiyanın yeri onun potensialına uyğun deyil və o yenilənməlidir. Tofiq Yaqublu həmçinin Müsavat Partiyası ilə AXÇP-nin birləşməli olduğunu deyib. Yadigar Sadılğının fikrincə isə partiya 2003-cü ildə olduğundan daha zəifdir və kütləvi aksiyalar keçirə bilmək gücündə deyil. O bildirib ki, partiya yenilənməlidir və ilk növbədə rəhbərlik dəyişməlidir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.